Deməli, həftə sonu Gədəbəydəyə tamaşaçılar istəyirəm ki, bu dəfə siz Xoşqədəm Hidayət qızının gözü ilə həmən evi və o hadisənin baş verdiyi yeri izləyəsiniz. İzləyin. Tamaşaçılar, Gədəbəyin Alnabad kəndindəyəm. Yəqin bildiniz hansı məsələ ilə bağlı. Talehin ölümü ilə bağlı. Nazilə xanım və oğlu Taleh gördüyünüz bu evdə yaşayıbdılar. Taleh ölən günə qədər həyat yoldaşı Günayla, o cümlədən ailəsi ilə birlikdə bu evdə yaşayıbdılar. Və elə ölümü də bu evdə olubdu. Talehin həyat yoldaşının dediyinə görə ayılır ki, Taleh özünə qəsd edib bu yerdə. Bu balaca ev iki otaqdan ibarətdir. Bura Talehin və Günayın yataq otağı olubdur. Bu yataq Günayın və Talehindir. Gecənin bir saatında Taleh qalxır. Baxın. Bu balaca çarpayla özünü qəsd edir. Və burada, bu balaca yerdə və bu diqqətlə baxın. Taleh özünə qəsd edir, özü öz həyatına son qoyur. Bu çarpayının başında özünü bağlayaraq sol tərəfimdə gördüyünüz bu şkafdır, hansı ki içində qablar var, üstü güldandır. Onların biri yerindən birə tərpənmir. Tamam, bu belə olsun. Bəs onda, Taleh özünə nəsə edərkən, necə ola bilər ki, arada heç yarım metr məsafə olmayan çarpayda Günay bunları hiss etməsin. Yaxşı, Taleh əgər özü özünə bu çarpaydan istifadə edərək qəsd etmişdirsə, o zaman kürəyinin arxasındakı o qara ləkə, vuruq, zərbə ləkəsi nə idi? Burnundan, ağzından gələn qan nə idi? Axı, insan can verərkən can şirin şeydi deyirlər. Nəsə, son anda xilas olmaq istəyər. Həqiqətən mi Taleh xilas olmaq istəməyibdi? Həqiqətən mi Taleh bir dəfə dayağını tərpətməyibdi? Əlini tərpətməyibdi? Mən indi burada onu sizə göstərəcəm. Burada tapılır, düzdür. Mən indi otururam. Taleh belə çıxır ki, buradan özünü asıbdı. Burada görürsünüz, ən azı belə çapalayanda bir ayağını vuranda bir tapıltı gəlir. Ən azı bax belə ayağını vurarkən və yaxud da özünü burdan Taleh necə asıbdır. Çox maraqlıdır. Siz baxın, siz tamaşaçılar da qiymət verin ki, necə bu adam özü özünə bu çarpayda qəsd edibdir. Və necə olubdur ki, bir dəfə də xilas olmaq üçün bax ayağını belə vurmayıbdır. Və necə olubdur ki, yəni bu məsafədə olan Günay oyanmayıb. O zaman ortaya sual çıxır. Həqiqətən mi, Nazilə xanımın dediyi kimi, Taleh öldürülüb? Bəlkə, həqiqətdir bu. Bir, kürəyinin arxasındakı qara iz. İki, mən oturdum. Məndən hündür olan, mən 1.70 boyundayım. Taleh haradasa 1.80 boyundadır. Bu adam necə özü özünə o cür boğazında iz qoyaraq özünə qəsd edibdi. Burnundan qan gəlir. Digər otaqda yatan və hər zaman Nazilə xanım demiş, ayıq-sayıq yatan Nazilə xanım o qədər ağır yuxuya gedir.
ve əziz tamaşaçılar, indi izleyeceksiniz ki iki otağın arasındaki məsafə. Elə bilin ki, bu studiyada, hətta əmin olun ki, bu studiya çox böyükdür. 3-4, nə bilim, çox. 3-4 dəfə. Yəni, bu studiyada nəsə baş verir, bu studiyaya da deməyib. Bax, tamaşaçıların oturduğu bu yer. O ev elə bu boydadır. Burada nəsə baş verir, amma o biri tərəfdə əyləşən operator ondan xəbərsizdir. Günayın dediklərinə inanıram ki, Günay deyir, mən oğlanı çox sevirdim. Oğlanı çox sevən bir qadın bağırmalıydı Talehi o vəziyyətdə görəndə, düzdür mü? O bağırtıda indi baxın görün, Nazilə xanım onu eşitməyə bilərdi mi? İzləyin. Ayıq sayıq yatan Nazilə xanım o qədər ağır yuxuya gedir. Atam da yatmırdı. Atam da qalxıb da hər dəqiqə mala heyvana baxan idi. Çölə çıxırdı. Bu qapını açanda qapı şıqqıldamadı mı? Və yaxud da bu qapını açır şıqqıldamadı mı? Orada o şeylə gecə yatdığı yerdə xoruldayır. Yəni orada boğulanda o xoruldamadı mı? Bunu burada eşitmədi, böyründə yatdığı yerdə. Talihdə xorultu var. Hə, gecə yatanda o xoruldu. Boğazında artıq əti var idi, xoruldurdu. Bu otaq Nazilə xanımın həyat yoldaşının və özünün yatdığı otaqdır. Aradakı divar budur. Burada davanı eşidir Nazilə xanım gecə. Gedir Nazilə xanım davanı sakitləşdirməyə çalışır. Geri gəlir və uzun uzun ağır bir yuxu yatır. Talih orada özünə qəsd edir. Bir aradakı bu divarı keçmək Günaya o qədər çətindir ki, hətta bıçağı götürüb o kəndiri özü kəsir. Çox maraqlıdır. Əgər həqiqətən də Günay Talehi o vəziyyətdə görmüşdüsə, insan ilk dəfə o vəziyyətdə hamilə qadın, həyat yoldaşını o vəziyyətdə görəndə şok halında ola bilər, qışqıra bilər, bağıra bilər, küçüyə çıxa bilər, anında nə bıçaq yadına düşə bilər, nə qayçı yadına düşə bilər. Ortada yarım metrdən bir metr olar, bir metr bu biri tərəfdə yatan qaynana və qaynatanı durguzar. Təsəvvür edirsiniz, Günay bunların heç birini etmir. Günay çox sakit şəkildə otağından çıxır, gedir, bıçağı götürür, gətirir, kəndiri kəsir, üzünü silir, qanını yuyur, atasını, anasını çağırır, sonra qaynananı. Sizcə? İnandırıcıdır mı? Siz Talehin özü özünə qəsd etdiyinə inandınız mı? Mən buna o zaman inanardım ki, Günay yuxudan durub həyat yoldaşını o vəziyyətdə görəndə panik, şok keçirməli idi. Qışqırmalı idi, bağırmalı idi və bu qapını döyməli idi. Çox maraqlıdır ki, Günay bu qapını döyməyibdi. O zaman bu iş necə baş veribdi? Çox maraqlıdır. Bütün bunlar bu balaca evdə, ucqar bir dağ kəndində, meşənin içində baş verir. O deyilən pəncərə ki var, hansı ki Nazilə xanım deyir ki, mənim evimdə pəncərənin biri qırıq idi. Günay o pəncərəni daim açıq qoyurdu. Bax, deyilən pəncərə budur. Düzdür, indi pəncərə düzəldilib, amma Talih ölən günə qədər bura açıq olur. Sadəcə bir örtüklə bağlı olubdur, amma açıq olubdur. Deməli, əgər buradan çıxmaq mümkündürsə və buradan çıxılıbsa evə çıxmaq mümkündür. Hədsiz dərəcədə maraqlıdır mənim üçün və mən qeyd edərdim ki, açıq-açıq burada bir iş var. Burada bir iş var dediyim
ölüm hadisəsidir. Bu qədər açıq şəkildə, bu qədər net şəkildə mənə görünən heç bir araşdırdığım məsələ olmayıbdır. Təsəvvür edeyim, bir tərəfdə dəmir çarpayda güya ki, talih özünə qəst edir, 30 santim bu biri tərəfdə olan çarpayda Günay yatır, amma Günay bunu eşitmir. Günay onun ölümünü görür, anaya demir, bir saatlik məsafədə yerləşən, başqa kənddə yaşayan anasına deyir. Sizcə, burada bir şey yoxdur mu? Mən deyirəm, burada bir sual işarəsi var. Cavabını kim verməlidir? O, bir araşdırmanın mövzusudur. Kim? Kim? Axı kim? Talih niyə özünü öldürdü? Yox, kimsə qəst etdisə talihə, niyə? Kim? Və niyə? Talih özünə qəst edibsə, niyə? Evdə əgər nəzərə alsaq, talih həyat yoldaşı ilə də, anası ilə də, atası ilə də daim dava edən bir insan idi. Ailədə daim söz söhbət olurdu. Nə oldu ki, heç bir söz söhbətdə talih özünə heç bir şey etmədi, amma həmən gecə özünə nəsə etdi. Edərkən talih heç kimsəyə heç nə yazmadı, söyləmədi. Yaxşı, tutaq ki, bu səhv, başqa birisi var. O zaman başqa birisi kimdir? Ortada olan şəxs kimdir və niyə? Axı, talihin heç kəsinə düşmənçiliyi olmayıbdır. Düzdür, elmətdir. Düzdür. Deyirəm, nəsə düşmənçiliyi olub? Yox, izləyirsən də. Yox. Yox. Belə olan təqdirdə kim o evə gələ bilər? Günay səni hiç ümumiyyətlə tanımadığını yazıb ifadəsində. Sənin ona vızıvlar atdığını, çağrılar atdığını yazıb. Ümumiyyətlə sən adlı adam tanımadığını yazmışdı sonradan burada sübut olundu. Yəni, sənin günayı məhkəməyə vermən, yəni, mənim üçün maraqlıdır. Niyə günay? Bir de sən niyə maraqlı qadam xanım? Görürsən, olmayan sözü deyirtiyor, mənə mesaj yazıb. Halbuki mən məktəb oxumamışam. Gəlsin bura, gəlin bura, 10 dənə... Aksakal yiyipsin, görün ben o adım yazabilirim. Ben mektep okumamışam. Sorsa da bilersiniz. Ben mektep okumamışam, hatta mesaj... ben öz adımı yazabilirim. Yazabilmirsen sen, o mesajları, ben öz adımı yazamıyorum. Ben yazıları hardan yazdım okuyordum. Gel buraya yaz, dedim ben yazabilirim. Yaxşı, buna yazdığım mesajları ben ne ter okuyordun, hayır ne ter. Özudan yani. Ne ter okuyordun. Yanımda dayanan talihin atası Şahvələddin kişidir. Şahvələddin bəy, Günayla talihin münasibətləri necə idi? Şimdə dalaşım, səni qanlayacağım deyirdi. Niyə? Bilmirəm, bir dəfə də mən şeylədim, dalaşdım, bunlar nə tutaşırsan. İşlədirdilər, polonalıyıb döyürdülər özdə. Bunun kim alırdı? Qız. Qız ayarlan alırdı, döyürdülər özdə. Kim döyürdü? Qız döyürdü, qardaşı döyürdü. Niyə? Niyə sizin oğlunuz sizin gözünüzün önündə döyülürdü? Bizə demirdi, gedirdi ora, orada döyürdülər. Bizə də demirdi. Oradan da xəbər gəlirdi ki, döyürlər. Həmən gecəni necə xatırlayırsınız? Həmən gecə saat çəkimi daba getdi. Üçdə mən da bizi yuxu tutdu. İndi nə tər tutduğuna xəbərimiz olmadı. Ondan sonra gəldi bizi qaldırdı ki, anası gəldi, gəlin sonra bizi qaldırdı ki, anası, atası gəldikdən sonra atası sizi qaldı. Atası gəlmədi. Anası gəldi, qardaşı bağışdı gəldi. Gəldilər, indi mənim qızım bu yaxında. Onlar maşınla buraya ne kimi, onlar çərik oldu. İndi nə dəyər gəldilər, nə qardım, bəlkə də buralar deymiş ki, gəldi. Yəni siz Günayın anası, qardaşı gələndən sonra yuxudan durdu? Bizi qaldırmışdı. Daha yaqın anası gəldi, gəlirək qaldırıq bunları. Ondan sonra bizi qaldırmışdı. Qaldırdı və siz nə gördünüz? Biz gördük ki, neleş qapınca böyründə, qabağında dedik. Dağlıq da qravata sökəkli, qollar da bax bu qaydada, qırçalar da uzanıqlı. Da yoldaşım şeylərin ki, bunu götürək. Kəsmişdi ipi? Hə, ipi də kəsmiş. Deyir, bıçağı gətirdim, kəsdim, elədim. Bəs niyə sizi qaldırmayıb? Niyə səsini siz... Belə deyək, heç bir qışqırtı, heç bir hənir eşitmədik? Yox, eşitmədik.
Bəlkə mən bizə dəyərmən bildi, yatırdı. Həmən gecədən bir həftə, 10 gün əvvəl bu ərazidə, bu kənddə sizin gözünüzə şübhəli görünən, sonra sizin evinizə gələn, tanımadığınız bir insan oldu mu? Yox, yox, yox. Bizim evə heç kim gəlmir. Sizin ətrafında dolanan? Bu oğlum. Elməddin? Tanımırdım Elməddin, bax bu oğlan. Dəqiq bu oğlan, yəni. Nə oldu? Mən demədim ki, oğlan. Başqadam xanım, mən yenə deyirəm. O hamısı böyütandır, şərdir. Onlar böyütan atır sənə. Böyütandır. Çünki Elmir müəllim, mən nə ata minməmişəm, nə gedə bəzməsində olmamışam. Mən sual verirəm ki, oğlu ölmüş atanın nə marağı var sənə böyütan atsın? Məqsədi nədir? O böyütandır. Məqsədi nədir onun? Onun məqsədi Allaha bilir, özü bilir. Hadisə günü kim birinci oradaydı? Ata mı, ana mı, qardaş mı? Qardaşı, anası, bir də bağışı. Həmən gecəni ata danışdı bizə və Elməddinlə də üz-üzə gəldilər. İzləyək. Talihin ölümündən 10 gün əvvəl bu Elməddini gördünüz. Hə, necə gördünüz? Atı piyan idi. Durbağa bax, belə at da durbağa minmişdi buna. Sonra da qayıtdım ki, nə at var, nə bu var. At da sən demə dərə düşər. Özü də bir gördüm ağaçlardan tutat da, ma köməklə köməl dedim, mən səniyə köməkliyim. Getdi gecədə orada yatdı da, cavaq durdu. Ora deyəndə necə, dağın döşündə mi? Yox, bir tane bax, burada bir dal var, putka kimi var. Ha, yəni ki, sahibi yoxdu o evin? Yox idi, yox, sahibi yox idi. Yəni 10 gün əvvəl bu şəxsi, yəni Elməddini siz piyan, içkili vəziyyətdə gördünüz. Hə, getdi gecəni orada yatdı və sabah? Sabahdakinin əlində bir sum koydu. Bura gecənin işin var dedim, mən nə işim var mənim? Şübhələnmədiniz mi ki, tanımadığınız bir adam niyə sizin evinizin ətrafında fırlanır? Dağda giyinib gəlmişdi. Dəqiq buydu da? Hə, buydu. Elməddin, yəni... Bəli. Xoşqadam xanım. Mən gələndə dedim buraları tanımıram. Valla mən tanımıram. Bu adamda, əgər o adam kimdirsə, mən yenə deyirəm, bunu müəllimi gücdə olub. Kimi? Aqsaqqalın müəllimi gücdə olub. Mən müəllimim də yox. Onun müəllimi gücdə olubdur və yaxud da ki, mən sizinlə ilk dəfə birini bura gəldim. Axı, yəni bu aqsaqqal niyə yalan desin, ay Elməddin? Bu, burada bu qədər insan var, desin ki, onun birini desin, məni desin. Mən razıyam, sənin dediyinə şərtlərə razıyam. Kətdən bir nə qədər olmasa bir 5-6 adam görərdən məni. Qadın mı, uşaq mı, böy mü, yaşlı mı görərdən məni ki, mən atla getmişəm, bir yada getmişəm. Çıxdıq buradan da dağ etdim, kənddən nə görəcəkdilər səni? Mən səndən razıyam, getdiyim yerləri maizləri göstərəcəsən buradan, sən bir istiqamətlə qalxmısan. Amma indi ay Elməddin, günah ilə danışıqlar talih öləndə belə səninlə çıxıbdır, yəni bilirsən. Mənimlə çıxa bilər. Günay xanım ma deməyibdi. Ma deyibdi, anası olan da deyib ki, anam rəhmətə gedib, demişəm Allah rəhmət eləsin. O da Bərdədə olmuşam. Mən başa düşmürəm. Sən kimsən ki, sənə zəng edib anasının ölümünü deyib? Bilmirəm. Ma zəng elədi, müdür oturmuşdu bölümdə xazin. Budur xazin də dedi ki, Allah rəhmət eləsin, ay qızım. Belə bir kəlmə işlətdi, telefon adı buyu verdi. Talih ölüb, Günay sənə niyə zəng edir? Sən kimsən ki, sənə zəng eləsin? Bilmirəm, Xoşqadam xanım, onu özündən soruşum. Onu mən bilmirəm. Onu özünə deyin ki, nəyə görə zəngləmişsən? Yəni, deyirsən, bu kişi yalan danışır, hə? Bəli. Bəli. Məndə yalançılıq yoxdur. Hə, günaya deyirsən, dərman ver onun sözü, bilirsə hələ sürüb səni. Nədə? Bilirsə hələ sürüb səni. Deyil, dərmanı sənin arvadın dedi. Mən bilmirdim. Sənin arvadın dedi bu sözləri. Mən qaçmıram, qaçasla döyüləm. Mən bu işin axırına qədər, əgər bu işin üstü açırsa, mən sizi promoy, birbaşa Ali Məhkəməyə ərzə biləcəm. Günayla nətər danışmışsan? Günayla danışmışam, şərtlə deyil danışmaqla ki, mən gedəm ondan görüşəm, ardıca bir çay içəm, çörək yiyəm. Görüşürsən, danışan görüşəm. Aqsaqqal. Ay, nə aqsaqqal? Bir dənə Allahını danma, mən bu kətdə birinci səfərdir bu Xoşqadam xanımdan gəlmişəm bura. Birinci səfərdir. Hətta prokuroru mən çağıranda, mən yolu tanımırdım. Danışırdı gündə telefonla. Xoşqadam xanım. Mən bir dənə maa maraqlı bir sən nədir? O tapdıq və Firidun. Tapdıq hətta ki, sizin verilişdə dedi ki, mənim köynəyim görünməsin. Əgər sün yox etsən, niyə deyirsən mənim köynəyim görünməsin? Mən çıxmışam, oturmuşam, oturacam da axır həkim orada. Axır həkimdə sözümün yəsiyəm.
Hətta ki bu... Ay Məhdin, indi sən belə deyirsən, bu axsaqqal kişiyə durub niyə yalan danırsın? Xoşqadam xanım, mən yenə deyirəm. Yaxşı da. Mən sözümün yəsiyəm, bu sizin ustasısa. Hayır Məhdin. Həmən bilisi yenə deyirəm, çıxsın bura, desin ki, səni aparmışam, hardan götürmüşam, hansı vaxtdan, saatda, səni harda salmışam. Onu mabidənsin. Bu kişiyə inanıram, 10 gün əvvəl bu kişi səni içkili vəziyyətdə... Xeyr. Heç mənim, xoşqadam xanım, mən ömrümdə araq içməmişəm. Soruşa da bilərsiniz, mənim dilimə araq deyilməyib. Aha, tamaşaçılar izləyir. Bəli. Anında zəng eləyəcək. Bəli, zəng eləsin, əgər mənim dilimə araq deyibsə, onda mən cəzamı çəkməyə hazıram. Yox, sənə kimsə cəza verəsi deyil, amma bil ki, tamaşaçılar, səni tanıyanlar anında zəng eləyəcək. Bəli, eləsin. Görsünlər ki, mənim araq içdiyimi görürlərsə, deyərlər. Bir dəqiqə, bircə saniyə. Olsun sənə mənim. Necə? Valla. Kişi adamsan, sən mənim yanımda bu axsaqqalla içə-içə, mənim üzüm üzümə baxa-baxa, deyirsən ki, axsaqqalla rahat şişdi. Mən ara... Mən içməyə-içməyə, qulaq as, dayazdım. Sən konkret uçuruma gedirsən. Gedirsən, yox, uçurumdasan, rütüşürsən. Yanınızdakı şəxsə verin. Bilmədin, heç sən mənə imkan vermirdin, Allah sana uzaq eləsin. Xoşan məlum. Mən yenə deyirəm, Sultan əmi, mən əgər işçili olsaydım, hətta mənim əmim oğlu... Qardaşı, orada da elə deyirsən, nə sən mənim içində əmrəm var, mən aparmaz idi evlərinə. Mənim yanımda içəcə deyirsən, axı bunu mən, özüm mən içmişəm. Xeyr. O nə xeyr ya, qardaş, bu xeyr yətər. Xeyr. Aşı, indi bu Şahvələn kişi yalan dedi, bu iki axsaqqal yalan dedi, yaxşı. Xoşqadam xanım. Niyə bunlar? Bircə saniyə xahiş edirəm, bircə dəqiqə qonaqlarımızdan rica edəcəm, sakitlik. Mən onu... Sən, mən sizə genə deyirəm, onun müəllimi güzə olur. Kimdir də müəllimi, bu kişinin müəllimi kimdir? Xoşqadam xanım, mən genə deyirəm, bir dəqiqə, əgər mənim orada görən olsaydı, bir dəqiqə deyən, dağa qayıtmışam, hakimin yanında olmuşam, orada dağda da durur orada, yaxın ki, görən olmuşam. Sonra gəldim bu otağa. Bura sənin dayının yatdığı otaqdır. Yataq otağına niyə keçdin? Mən bura keçdim, burada dururdum. Gördüm, Günay buradadır, paltar yığırdı. Mən də burada durmuşdum. O kişi gəldi, pərdəni belə açdı, gördü, mən buradayım. Gördü ki, o da buradadır, Günay. Tez balqına çıxdı. Sonra mən burada dedi ki, heç kəsə demə, sənəm kökü alacam, belə eləyəcəm, əyəqi sürüşdü, üstümə yıxıldı. Günay dedi. Hə, mənə dedi ki, əyəqi sürüşdü, üstümə yıxıldı. Mən də dedim, niyə belə, bəs niyə tutmadın? Dedi ki, heç nə, əyəqi sürüşdü, üstümə yıxılandı, öpdü mən. Mən də... Amma sənə nə təklif elədi Günay? Dedi, sağ kökü alacağım, paltar alacağım, heç kimə demə, mən qılxladı, sonra nənəm dama dedi ki, nə dedi? Mən də dedim, belə dedim ona. Kişi də buradan girmək istəyirdi içəri. Hə, içəri girmək istəyirdi. Bəs nənən gir haradaydı? Nənəm gil o bir sudamda otururdu, nə bilsin, elə bilir ki, o da balqında iş görür, ya bu damda. Mən də burada durmuşdum. Hansı damda iş görürdü? O birisi damda. Öz? O birisi yataq otağında. Öz otağında? Hə, hə.
Yaxşı, bu nənəm, baban oradaykən bu kişi nətər gəlib bu otağa ki? Çölə çıxmışdı, orada telefonla danışdı, gördü ki, Cünay bura giribdi. Mən burada olduğumdan xəbər yox idi. Qapını açdı, belə gördü, mən buradayam. Sonra qayıtdı, çıxdı çölə. Madə sonra qırxladı ki, heç nə deməsə, kökə alacağım, belə eləyəcəm. Cünay dedi, yoxsa Firudin? Cünay dedi mənə. Firudin? Firudin heç nə demədi. Sonra belə biraz məni gördü, biraz belə təlaşlandı, elədi. Sonra elə bildi, heç kiməsə deyəcəm. Cünay dedi ki, ayağı sürüşdü, üstümə yıxıldı. İndi mən şok yaşayıram. Çünki mən o kənddə də o şoku yaşadım, açıqcası. İnsan birinci... Əgər bir şeyin doğruluğunu və ya yalan olduğunu aydınlaşdırmaq istəyirsənsə, mütləq uşaqla danış. Mən o uşaqla danışmadan öncə ikimiz uşağa mən başa saldım kənardakı qızın. Bax, birdən səni öyrədərlər, yalan olar. Bil ki, Allah bağışlamaz səni. Qız mənə dedi ki, xoş gedəm xanım, mən heç bir şeyi yalan demirəm. Amma Nazilə xanım, bu elmətdən olmasaydı, o açılmayacaq. Ən azından, baxın, sizin bu ifadələr ki var, görün bu ifadələrdən kənar nələr çıxdı burada ortada. Günayın özünün etirafları var. Bunlar hamısı bu işin, belə deyək, baxılması üçün rəvac verir. Nə qədər? Mən bunların hamısını qeyd edirəm özüm üçün.